Nümayişi Azercell təqdim edir. Azərbaycan millisinin baş məşqçisi Bert Fox, köməkçiləri Uli Stein, Olef Janssen, komandanın üzvləri Rəşad Sadıqov, Mahir Şükürov, Agil Nəbiyev, Əfran İsmailov, Rauf Əliyev, Vüqar Nadirov və Ruslan Abuşov, həmçinin AFFAN əməkdaşları, Nəsmi rayonundakı 1 saylı körpə uşaq evi, bu zonadakı 9 saylı ruhu əsəb əlil və qocalar evi, Bilgətdəki müharibə və əmək əlilləri üçün pansionat və Şıvalanda yerləşən 2 nömrəli sağlamlıq imkanları məhdud uşaqlar üçün internat məktəbini ziyarət ediblər. AFFAN İnformasiya və İctimaiyyətlə Əlaqələr Departamentinin rəisi Mikayil Nərmanoğlu, milli komandanın baş administratoru İslam Abbasov və komandanın üzvləri çıxış edərək hər zaman onlara mənəvi dəstək olmağa çalışdıqlarını deyib, millinin üzvlərinin iştirakı ilə belə tədbirlərin artıq ənənəvi hal aldığını vurğulayıblar. Uşaq evlərinin, ha belə müharibə və əmək əlilləri üçün pansionatın rəhbərliyi, qayğıya ehtiyacı olan insanları ziyarət edib sevindirdikləri üçün AFFA-ya və Azərbaycan milli komandasına təşəkkür ediblər. Sonda milli komanda tərəfindən alınmış hədiyyələr təqdim olunub. Həqiqətən də bugünkü gün sevindirici gündür. Milli komanda gəlib oynayan neçənci ildir, belə xeyir-xeyir işlər görür və bugünkü gündə də biz gəlmişik qocalar evinə, gəlmişik hamısından görüşək, əhvallarını soruşaq və nə problemlər var milli komanda ilə bir yerdə hamısını həll edək. Neçə ildir ki, biz bu aksiyanı keçirdirik, Bert Fox'un yığmaya gəlişindən sonra belə bir təklif eləmişdi. Biz də komanda şəklində hər dəfə bayramlardan əvvəl və yaxud sonra uşaqlar evinə və yaşlılar evinə imkan olan hədiyyələrdən alırıq və onları yad edirik, onlarla biraz da olsa vaxt keçiririk. Yəni, bu layihə çox yaxşı layihədir, yəni bu həmişə lazım bizə, yardım etmək çox milli komandanın çox yaxşı şeydir. Yəni, uşaqlar evi, qocalar evi, yəni bunun davamı gəlsin, inşallah daha öbürsü günlərdə, yəni qocalar evinə, uşaqlar evinə çox gedir inşallah.